Muzeydən alışmanızı bir artırdı. Səhər Bağcayların o şəhərdən qayılmasını gözəl bir müsra var. Qatil ölməsinə qurban gedərkən gözünü səmana dikdi şəhərdilər. Üç rəngli bayrağı öz qanlarıyla vətən göylərini çəkdi şəhərdilər. Azərbaycan xalqının hər zaman şəhidləri olub, qəhrəmanlar olub. Bizim ulu öndər həmişə öz çıxışında bu cümləni təkrarlamağı xoşlayırdı ki, Azərbaycan xalqı qəhrəman xalqı. Biz bu qəhrəmanlar haqqında vaxtilə kitablardan, ədəbiyyatdan oxuyursa, artıq bu insanların varlığını gözümüzlə gördük, şahidi olduq. Bugün burada şəhid olanlar oturdular. Siz bilin, əmin olun ki, sizin bir oğlunuzun yerinə on binlərlə oğul kazanmışsınız, həqiqətən. Əziz dostlar, bu gözəl tədbirin ərsəyə gəlməsində, gözəl kitabın ərsəyə gəlməsində insanlar var ki, yorumlarım da mən adlarını çəkmək istəyirəm. Böyük əməkləri olub. Rəcəb Məlidin Noğruzov, Fərman Layınov, Gəncə İlman Qarışın rəisi, Dəyiruz Məhmədov, Səbun Maliyyə, Məhdək, İmrət Məhmədov, gözəl insanları mən də dəvət edirəm. Bizim burada keçirilməsi bizim üçün gururdur.
bizim üçün sevinçdir, fərəhdir və normal uğrunda yaşayan, təhsil olan gənclər üçün vətən təbəri simboludur. Hər birinizə rayonlardan gələn analarımıza, atalarımıza, bazılarımıza, qardaşlarımıza təşəkkür edirəm. Əziyyət çəkirsiniz, var olun. Mən Fəriz Məhəmmədə təşəkkür edirəm, üç xanımın adını qeyd etdi. Həqiqətən də böyük əziyyətlə, əzabla, onun da yanında bir neçə köməkçilər olur. Onlara da təşəkkür edirəm və hər birinizə bu yolda uğurlar arzulayıram. Müraciət ediləndə belə bir kitab hazırlanır. Biz çox sevindik. Yəni, belə bir kitabın ilk dəfə ərsiyə gəlməsi, yəni, bütün qardaşlarımızın bir araya qeyd olunması, kitabda çıxması yaxşı bir ələmətdir. Biz Rayon Gənclər və İdman İdarəsi olaraq apel döyüşlərində şəhid olmuş 4 şəhidimizin xatirəsinə idman yarışları təhsil olunur və hər doğum günlərindən və şəhadat olduğu günlərə əraqasında biz o yarışları keçirdirik. Bundan əlavə, apel döyüşlərində həsr olunmuş 20-dən çox idarəmiz tədbir keçirdik və o analar, atalar da bizim tədbirdə iştirak etdilər. Biz düşünürük ki, bir digərlərinin də xatirəsinə idman yarışları keçirdik. Mən hər birinə təşəkkür edirəm, əziyyət çəkən insanlara və inanın ki, sizin başınızda nə deyə biləcəyimizi düşünə bilmirik. Çünki Aysel xanım çox düzgün qeyd etdi, aparatımızı da qeyd etdi və siz biz oğlunuzu itirirsiniz. Bizlər sizlərin övladlarıyıq, oğullarıyıq və bizim rayonundan da Nərman rayonundan da apel döyüşlərində şəhid olan insan var. Mən yaşadığım Naxçıvan Muxtar Respublikasının Barbaçovun Zəhri kəndindən də mənim qohumum Rasim Məmmədov şəhid olub, anası buradadır, qardaşı buradadır və biz hər zaman vətənpərvərlik altında çalışan insanlar olmuşuz və düşünürük ki, apel Zaten mühazirlər üçüncü çilidində ümid edirik ki, işğal altında olan torpaqlarımızı da təqdim edəcəyik və burada o balaca körpələrimizin əlində Azərbaycanın üstlənişli bayrağı var və biz arzu edirik ki, növbəti tədbirlərin birində o üstlənişli bayrağı o balaca körpələrimiz Şuşaya xankəminə taxsınlar və bununla da şəhid ailələrimizin, şəhidlərimizin qanları yerdə qalmayacaq və ümid edirəm ki, bu tezlikdə Ali Baş Komandanımızın rəhbərliyinə həyata keçiriləcəkdir. Burada bu kitabın əsər yazmasında bir neçə insanlar var ki, biz düşündük ki, onlara təxrib fərmanları icazə versəniz, əziyyətlər olub, biz bir böyük bir xidmət edə bilmirik. Sadəcə biz bu zalın istifadə verilməsi və tədbir təşkilində xidmətlərimiz olub. Amma əvvəldədən biz qədik belə bir kitabın hazırlanması olub və bu kitabın hazırlanması biz də dəstək göstərərdik. Və mən xanımlardan xahiş eləmişəm, Nərman Obrayın şəhidləri haqqında da bir kitab hazırlasın. Bəziləri var ki, Sabir Zahir burada iştirak edir. Bir çoxları var ki, bilinmir, tanınmır, 220-yə yaxın şəhidimiz var Nərman Obrayonunda. Onların da xatirəsində bir kitab hazırlanacaq. Ümid edirəm ki, mənim xahişimdə yerə salınmayacaqlar. Bütün maddi məsuliyyətdə biz öz üzvlərimiz üzərinə götürürük. Hər birinizə uğurlar arzulayıram. Allah şəhidlərimizə rəhmət edəsin. Allah onların qanını bizlər almaq nəsib etsin. Vətən mühasiblər, mücahidlər, adlıçların əsrəyə gəlməsindən, birlik mənəvi dəyərlərin qorunmasında, gənclərin vətənpərvərlik ruhunda tərbiyəsində və apel döyüşlərinin qəhrəmanların tanınmasını göstərdiyi xidmətlərə görə Şahin Məmmədov. Thank you.
şifaksə veriləndə bildiriləcək. Burada bir çox insanlarımız da əziyyət çəkiblər. Anirə İnci, Xəyalə Sevil, Əlizə Həsənova, Zülfiyə Yaqub, Günay Ələşbaz, Zahidə Məzəkət, Məmmədova, Həmidə Yaqubova və Qəşən Nəzəqlərdə, Nurana Nur, Xəzəngül Şəfa, Xəzəngül Şəfa, Vəli Elkon, Türkiyə və digərləri əziyyət çəkiblər. Hər günə təşəkkürümü bildirirəm və işlərində həyatlarımda uzar arzulayıram. Mən o qədər oldu ki, harbun başı qədər qazanını bilmirəm. İndi xanımlar dedilər, amma mən onun özlərini də bildirmişəm. Biz kimik ki, nəyəsə qayıb olmaq, nəyəsə qayıb olmaq. Biz sadəcə vasitəsiyik. Onlara köməkli edən unutanırdı. Onların seçdiyi yol belə bir yoldur ki, onlar hətta bizim hədislərimiz, romanımızda da şəhidlər haqqında var. İnşallah hazır onların haqqında da yəni üçün deyəcək sizlərə. Biz sadəcə vasitəsiyik. Allah bizləri vasitəsi kimi yönləndirdi ki, anıları köməkli edək və siz anaları tarix yazan, anıları ilə tarix yazan oğulları tarixə yazdılar. Mən onlara minnətdarlıq edirəm ki, çox sağ olsun, bu cür layihələ onlar belə deyim, ərsəyə gətirdilər və çox əziyyətlər oldu. İstər hər birinizlə danışanda, istər hər birinizlə bunu siz özünüz şahidsiniz ki, şəhid anaları bir-bir sizlə əlaqə saxlayıb bu haqda sizdən məlumat aldılar. Mən özümü də təqdim edeyim. Mən birinin atası vallar var, dövlət qoyanda birinin atası, nəsə miras qoyanda bizim atamız bizə qeyrət qoyub, bizə bu bayrağı qorumağı, qətəbi sevməyi qoyub. Mənim atam 1992-ci ildə Sədr Əhrarında gedən döyüşlərdə strateji yüksəkliyi olan Miltəpə oğlunda yaranıb. O, uşaqdan aşağı siyahı olmayıb və 25 il yatağa məhkum yaşayıb. Ona baxan isə mən bu gözələn oldu. Və həm qazi qadın olub və həm də artıq 2016-dan da ki, şəhid atısıdır. Mən həm qazi oğlu olan, özündə ikinci bir hərbi xidmət dövrəndəyim. Həm bir əli olaraq, həm də şəhid ailəsi olaraq bu mənim vicdanı borcum idi ki, orada kimsə nəsə edirsə onlara nəsə edəyə, nəsə bir köməkli edəyirsin. Mən yaxalımı çox uzun illərdir ki, bir qrupda, Facebook işlədənlər bilir, heç bir salamı sabahını görmürük. Amma qrupda yazanda ki, belə bir layihə ilə bağlı yazıb və orada hər hansı bir bu məlumatları almağa köməkli istəyəndə, mən köməkli edirəm dedim. Amma özünə bir neçə sual verdim vətənlə bağlı. Bəlkə bir çoxlarına sual versən, hələ bir cür səsləndirəcək. Vətəni bir cümlə ilə izah edə bilər olar. Bəlkə də bir ana deyəcək, bir nədir, torpaq deyəcək, bir nədir. Amma vətəni bir cümləyə sığdıracaq qədər vətən ucuz deyil. Vətənimiz elə müqəddəs ki, orada bizim milli dəyərlərimiz var. Orada bizim namusumuz, qeyrətimiz var. Şəhidlərin tanı var orada. Onu bir cümləyə sığdıra bilmərik. Mən bu cavabı aldım və ondan sonra başlayacağımla bu layihədə onların yanında olmağı qərar aldım. Və bu layihədə mən ağız asanda Bəhruz müəllimə ki, xanımlar öz büdcələrindən bunu edəcəklər. Yəni, bugün bunu da biləsiniz ki, əgər maddi dəstək olmasaydı, onlar öz uşaqlarının boğazından kəsərək bu kitabı ərsəyə gətirəcəklər. Məcəl bu qədər gözəl olmasa da, amma onu edəcəklər. Bu üç xanım. Bunu öz ciblərindən edəcəkdir. Amma Fəhrüz müəllimə bizdə kəlmə deyən kimi Fəhrüz müəllim belə bir layihə var xanımlar buna dəstək və kömək. Başqa üzr demədi. Başqa gözünüz, nəcər orada şəhidlər varsa başqa üzr demədi. Dedim də ki, nömrələr vermiş ki, siz bir məlumat alırsınız, siz onu dünki müayənələşdirəsiniz. Nəsə bir məlumat alasınız, onu belə razı olmadı. Əgər sən güvənirsənsə, problem yoxdur. Həmsinin də Nəcət müəllimə, bir kəlmə deməklə ki, burada təqdim eləmək istəyirsə, onlar sizin. Çünki orada biz elə anaları, elə insanları qarşılayacaq ki, onlara biz orada görməyin özü bizim üçün şərəf. Mən hər bir anaya ünsiyyətim olan analar var, özləri bilirlər ki, onlar hər anamlar. Mən onu seçmirəm. Çünki bizdə yaz mərasimində də bütün şəhidləri çəkilmiş. Çünki biz bundan hamısı mənim qardaşımdır, tək mənim qardaşımdır, asil deyil. Hər biri mənim qardaşımdır. Hər birinin tökdüyü torpaqdakı o qana mən qurban olurum, başımı qoyarım. Onların torpağına qurban olurum. Ona görə də hər birinin qarşılığı baş edirəm və
Bəzi vətənpərvər adlı insanlar olur və ya da elə bir insanlar olur ki, deyirsən, şəhid evinə getməyə deyir ki, hər bir gedirsən, dərdiniz vəzi ağlayacaq. Mən bir şəhid evində yaşayan bir insan kimi hiss edirəm. Onlar həmişə ağlayırlar. Siz getsəz ağlayırlar, getməsələr. Amma siz getsəz ora, ən azından bir gün ağlayacaq, olsa ikinci gün təsəlliz alacaqdır. Mənim anam hər gün qəbristanlığa gedir. Oradan sən gedirlər ki, o ana ölüb qalacaq orada. Hər gün səhərdən axşama qədər orada, çünki orada bir oğlu, bir əri var. Və o əri idi ki, onu 25 uşaq kimi saxlamışdı. Və yazarlarımız da var burada, elə biz o kadar güləyəm, o kadar da olur ki, üstündən bir mövzudan bir mövzu işəsirəm. Yazarlarımız da var burada. Yazanlar belə mövzulardan yazmaq lazımdır ki, gələcək nəsli kəslərimiz əyləşib arxada, bugün əldir, duruyada oturub, ailələr ağlar. Və bu cür qadınlardan yazmaq lazımdır. 25 il üzərində baxan qadınlardan yazmaq lazımdır ki, onlar bir dəfə də olsun uf deməyib öz ailələrinə baxırlar. Ailəsi oğlunu torpağa verib qaradaşı uzaqlayan analardan yazmaq lazımdır. Çünki gənclərimiz bunu bilməlidirlər. Bunu bilməlidirlər ki, bunlar sabahı nədir? Mən atam xəbəri mən verdim atamı. Qardaşımın şəhid olma xəbərini mən verdim və sadəcə birisi dedim, dedim, qazimiz var idi, artı şəhidimiz də var. Heç bir sözlə demədi və heç vaxtı qoymadı ağlasını. Qardaşımın 7-si günü artıq əziyyəti ağırlaşdı. 25 il yatağa məhkum qaşıydı. Mənim atam vətənlə müddətlə bağlı idi. O, 15 il polisdə işləmişdi. Nalçik dedi, biraz uzun danışam, çünki ürəyim o qədər dolanmışdı, mənə demir sahib. Danışardı. Və hərbiyyət və kömürlə olaraq getmişdi. O hərbiyyətlə seçmişdi. O, hətta o vəziyyətdə belə bir həftə içərisində ərəb dilini öyrəndi. Yataqda belə namaz qılırdı. O qədər bağlı idi ki, torpağın, o qədər bağlı idi ki, millətinə dəfələrlə müraciət eləmişdi. Mən hərbidə gəlib gənc əsgərlərə, onlara döyüş ruhunda yüksəlik verir. Mən onlara, o biliklərini onlara aşırır. O cürlə, yəni, vətənli bir nəfə bağlı idi. Amma oğlundan, demə olar ki, 7-si günü artıq vəziyyəti ağırlaşdı və yaşından azəkdi. 23 gündən sonra dünyasını dəyişdi. Burada əyləşən hər bir ananın əlindən yox, onların əli öpüləcək ana deyilir, onların ayaqları öpüləcək ana. Onlar ona qadir, naimdir. Mən hər birinizin qarşında baş əyləm və bilim. Mən hər birinizin onu övladıyam. Çox sağ olun.